Hər vaxtınız xeyir olsun, əzizlə və dəyərlilə kanal izləyiciləri. Bundan öncəki videomuz, yəni dünən çəkdiyimiz video, bunu yəqin ki sabah izləyəcəksiniz. Dünən çəkdiyimiz videoda felin təsriflənməyən formalarından məsdlər haqqında danışmışdıq. Amma bu günləri felin təsriflənən formalarının digər ardı olan feili sifət və feili bağlama Bu mövzu bu iki mövzu haqqında yekunlaşdırıb qısa şəkildə danışmaq istəyirəm. Ümumiyyətlə biz bildik ki, feli sifət nədir? E, Dalırsa felin təsirlənən formaları nədir? Yoxsa felin təsriflənməyən formaları nədir? Həm felin, həm də sifətin xüsusiyyətlərini daşıyan sözlərə biz felisifət deyirik. Deməli, felisifət hansıncələrinin xüsusiyyətlərini daşıdır? Həm felin, həm də sifətin xüsusiyyətlərini daşıyan nitq hissələrinə deyildi. Bəs felin sifət düzəldən hansı şəkilçilərimiz var? mış. Sonra biz götürərik dıq, diq, duq, düq. Sonra acaq, ası, malı, mış və an. Amışı yazmışdıq burda. Dıqla mış keçmiş zaman məzmunludur. Acıq assızmalı gələcək zaman məzmunludur. An isə indiki zaman məzmunludur. Ümumiyyətlə biz bilirik ki, felin təsirlənməyən formaları zamana görə dəyişmir. Zərt zətfən bu da zamana görə dəyişmə deyil. Sadəcə zaman məzmunu daşımaqdadır. İndi gəlin baxaq, feili sifətin feilə aid hansı xüsusiyyətləri var və bir tərəfindən də yazaq, sifətə aid hansı xüsusiyyətləri var. Feil sifətlərə aid xüsusiyyəti odur. Feili sifətin feili aid xüsusiyyəti odur ki, birincisi zaman məzmunu bildirə bilər. Bu şəkildəcilərdən dediyimiz kimi zaman məzmunu bildirir. Məsələn, qaçaan adam baxıram ki bu insan haçan qaçıb indi qaçıb da indi indiki zamana daha yaxındır amma unutmuruq ki felil sifət məsələr və feili bağlama heç bir halda zamana görə dəyişmirlər ikincisi təsirli və təsirsiz olurlar məsələn götürə bilərik ki oxuyan nəyi oxuyan təsirli baxan nəyə baxan təsirsiz. Daha sonra qrammatik məna növlərində işlənə bilər. Qrammatik məna növlərində işlənə bilirlər. Məsələn, deyirəm ki, ə, satılan kitab. Satılan kim tərəfindən satıldığını bilmirəm. Ona görə bunu nə götürəcəm? Məçhul növdə. Və biz bilirik ki, feillər təsdiq və inkarda ola bilər. Bu baxımından da e, feli sifət də təsdiqdə və inkarda ola bilər. Məsələn, məsəl üçün satan inkar deyirəm satmayan. Bu feli sifətin felə aid xüsusiyyətləridir. İndi isə keçək feli sifətin sifətə aid olan xüsusiyyətlərinə. Biz bilirik ki, sifət əşyanın bir əlamətini bildirir. Məsəl üçün deyə bilərik ki, feili sifətdə əşyanın əlamətini bildirir. Əşyanın əlamətini bildirir. Məsələn, deyə bilərəm ki, qurulan kitab itən əşya Burda kitab cırılan, itən sözləri feili sifətdir və kitabın necəliyini bildirir. Əşyanın necəliyini bildirir. Görürsüz? Ona görə də deyirik ki, əşyanın əlamətini bildirir. Ne, ne, Nəcür, necə və hansı suallarından birinə cavab verir. Biz sifət bölməsini keçəndə demişdik ki, e, feili sifət ismin qarşısında işlənir. Deməli, sifət ismin qarşısında işləndiyi kimi, feili sifət də ismin qarşısında işlənir. Bax, məsələn, cırılan kitab isimdir, düzdürmü? Kitab nədir? İsim. Cırılan sözdə feili sifətdir. Nəyin ismi nəyin qarşısında işlənir? İsmin qarşısında. Əşya, hansı əşya? İtən əşya. Nəyin qarşısında işlənir? Deməli, ismin qarşısında işlənir. Bu baxımdan deyə bilərik ki, feli sifət də sifət kimi e, ismin qarşısında işlənir. Daha sonra digər bir xüsusiyyət olaraq ismin qarşısında işlənir. Daha sonra təyin olmasını götürə bilərik. Təyin olur. Məsələn, e, qorxan gözə Çökp düşən hansı gözə, qorxan gözə artıq təyin ola bilər. Daha sonra şaxs xəbərli şəkilçisini qəbul edib cümlədə ismi xəbər ola bilər. Məsələn, bütün uşaqlar, uşaqlar oxuyandır, oxuyandır, artıq nə olacaq? İsmi xəbər. Biz yadımdır biz e, keçən dərsdə demişdik ki, e, felin təsriflənməyən formaları yalnız cümlədə ism xəbəri olur, yəni fel xəbəri ola bilmir. Sifətin isimləşdiyini bilirik, eləcə də felin sifətdə isimləşə bilir. Məsələn, deyirik ki, qoymaram yatmışları kimsə oyatsın. Qoymaram yatmışları kimsə oyatsın. Deməli, yatmışlar burada nədir? Feli sifətdir. Cəm şəkilçisi, hal şəkilçisi qəbul edib, nəticədə neyiyib? İsimləşib. Eee, bunlardan danışdıqdan sonra hər ikisinin xüsusiyyətlərindən çox vacib bir nüans var, ona diqqət eləməli. Bu da nədir? Feli sifətlə Fəldən düzələn sifətin çox oxşar cəhətləri var. Ümumiyyəcə gəlin baxaq ki, həfəli sifətlə, fəldən düzələn fəili sifət və fəldən düzələn. Fəili sifətlə fəldən düzələn sifətin oxşar xüsusiyyətləri budur ki, hər ikisi aid olduğu ismin qarşısında gəlir. Məsələn, bu formada Məsələn, deyə bilərik ağlayan uşaq və ya yazarkı ağlağan uşaq. Deməli, e, felis ismin qarşısında işləndi. Bu da ismin qarşısında işləndi, bu da ismin qar qarşısında işlətdi. Hər ikisi bu fel isfətdir bu isə feildən düzələn sifətdir. İndi bunları birazdan izah eləyəcəm ki, siz onu daha aydın necə ayıd eləyə bilərsiniz ki, feil mi sifət yoxsa sifətdir. Daha sonra hər ikisi isimləşə bilər. Məsələn, ağlayanları gördüm və ya da ağlayanları heç sevmirəm vəsə. Bunları kimi onların oxşar cəhətləri, xüsusiyyətləri götürə bilərsiniz. Gəl baxaq bəs bunların fərqli olan hansı xüsusiyyətləri var. Birincisi həm feilin, sifətin Fəldən düzələn sifət və feili sifət. Birincisi onların hər birinin ayrı şəkilçisi var. Yəni feili sifətin şəkilçiləri bunlardır, fəldən düzələn şəkilçilər. Fəldən sifət düzəldə şəkilçəsiz sifətdə zətən keçmişik. Daha sonra fəldən düzələn sifətlər həmişə əlamət bildirir. Amma feili sifət isə həmişə əlamət bildirmir. Bəzən müvəqqəti olaraq da əlamət bildirə bilər. Daha sonra e, feili sifətin şəkilçiləri leksikdir. Fərdədən, Feyld, fiildən düzələn sifətin şəkilçiləri leksikdir, amma feili sifətin şəkilçiləri isə qrammatikdir. E, sonra digər ayırmağın ən rahat yollarından birincisi inkar etməkdir. Feili sifət feil olduğuna görə inkar eləmək olur. Amma feildən düzələn sifət isə feil olmadığına görə onu inkar edə bilmirik. Daha sonra e, feili sifətlər təsirli, təsirsiz, təsdiq, inkar və s. ola bilər. Hətta ətrafına söz də toplaya bilir. Ancaq feilin sifətdə bu kimi keyfiyyət yoxdur. Niyə yoxdur? Çünki, üzr e, istəyirəm, feldən düzələn sifətdə bu kimi keyfiyyət yoxdur. Çünki feldən düzələn sifət, e, belə deyək də, əslən sifət olduğuna görə o, təsirli, təsirsiz, təsdiq, inkar, ətrafına söz toplama kimi keyfiyyətlərə malik deyil. E, gəlin bir neçə nümunə götürək və məncə bunun üzərində sizə tam aydın olacaq. E, gəlin bir yazaq. Məsələn, qaçaq at. Bəyətdə yazaq qaçağan at. E, baxıram ki, qaçaq at qaçağan açox oxşur. Hər ikisində an şəkilçisini görüb sevincək olmamalıyam. Qaçaq at feili sifətdir. Niyə? Çünki inkar eləmək olar ona. Qaçmayan at. Həm də onun feili sifətin şəkilçisidir. Yaxşı, mən burada e, götürsəm ki, anı, bəs onda ağşa keçsin neyəcəm? Və baxıram ki, həm də bunu inkar eləmək olmur. İnkar eləmək olmur deyənə bu da olacaq fərdən düzələn sifət. Məsələn, yenə də ağlayan körpə və yaxud da deyirik, ağlağan çörpə. Yəni bu tip sözlərdə çaşa bilərsiniz. Onda da nə etməlisiniz? Mütləq baxmalısınız şəkilçilərinə. Ki görüm olurmu? Olmurmu? Və yaxud da ki deyirəm ki çəkməli adam Və yaxud da bir yazıram ki alınmalı mebel. Məndən istəyir ki hansı fel sifətdir? Birincisi diqqətli olmalıyam ki, çəkməli su adamı inkar eləmək olmaz. Çəkməməli adam olmur. Deməli burdakı çəkmə hərəkət deyil. Çəkmə burada ayaqqabı mənasındadır. Sözün kökü olacaq çək. Çəkdən yaranacaq çəkmə, leksik çəkmədən yaranacaq çəkməli. Ancaq alınmalı sözündə al, alın, malı isə felin sifətin şəkilçisidir. Həm də bunu rahatlıqla inkar eləmək olar. Alınmalı alınmamalı. Məncə feyl sifətlə sifəti rahat aid etməyin xüsusiyyəti odur ki, bunu inkar edəcəksiniz. Daha sonra bir də nəyi demək istəyirəm, mənsubiyyətə görə dəyişməsini də götürə bilərik, bir də mənsubiyyətə görə, üzr istəsəm, isimləşməsindən danışmaq istəyirdim. Məsələn, deyirəm ki, yatmış adam nə seçin? Tez dur, tez durdu yeyətdə ki yatmış, yatan adam, yətdə təcürtdü və s. belə deyəlim ki yatmışları oyatmayaq. Yatmışları oyatmayaq. Gəlin bunu inkar eləyək. Yatmış adam, yatmamış adam bunu da eləmək olar. Bəs necə tapacağıq ki, hansı isimləşib, hansı isə isimləşməyib? Baxıram ki, burada isimləşəndə, isimləşməyəndə feil sıfat ismin qarşısında gəlir. Necə Nəcür hansı suallarına cavab verir və cümlədə təyin ola bilər. Hə, amma burada baxıram ki, a, fel isfət, cəm şəkilçisi, daha sonra da hal şəkilçisi qəbul edib. Onda deməli nəyəyib? İsimləşib. Bu birinci sualın kimi götürə bilərsiz. İkinci bir yolla necə baxa bilərik? Baxırıq ki, yatmış adam, hansı adam? Yatmışları kimi sualı dəyişir, sualla dəyişir deyənə cümlə üzvü də dəyişir. Məncə Fəriz Fətih haqqında çətin və qaranlıq bir şey qalmadı. Əgər qalmadısa, keçək feli bağlamadan danışaq və felin təsriflənməyən formaları ilə bağlı videomuzu yekunlaşdıraq. Buna görə də nəyin edirik? Təzə bir vərəqəmizi götürürük. Bir dəqiqə. Və başlayaq danışmağa. Biz indi danışacağıq feili bağlamadan. Feli bağlama əslində həmin bu bölmənin adı əvvəllər feili zərf olub. Feili bağlama. Görünürmü? Aha. Feli bağlama. Bu bölmənin adı əvvəllər olub feili zərf. Təbii ki, indi belə işlədilmir. Niyə feili zərf olub? Çünki bu feli bağlama həm feilin, həm də zərfincin xüsusiyyətlərini özündə cəmləyir. Və biz yadınızda saxlayın ki, feili bağlamaya yanaşı. Məsələn, feili sifət deməkdir, feili sifət cümlədə mübtəda, təyin, tamamlıq, xəbər, ismin xəbəri ola bilər. Ancaq feili bağlama cümlədə yalnız və yalnız zərflik olur. Heç bir halda mübtəda tamamlıq və s. ola bilmir. Yalnız və yalnız cümlədə zərfli olur. Gəlin baxaq feili bağlamanın şəkilçilərinə. açaq açaqdıram özürlərəm. E, an da arkan ıp tıqca madan dıqdanı yazdıq. Dıqca, dıqda dıqda armas a e vəsailə. İndi gəlin baxaq. Birincisi danışaq bəzi şəkilçilər var. Həmin şəkilçiləri istəyirəm ki biraz geniş şəkildə danışaq. Ondan sonra tam aydın olacaq sizə mənzumuz. Gəlin birinci ıb şəkilçisi haqqında danışaq. Ib şəkilçisi ilə düzələn feili bağlamalarda müxtəlif mənaları kəsb edə bilər. Məsələn, ıb şəkilçisində. Birincisində o və bur şəkilçi işin daha əvvəl daha əvvəl icra olunduğunu bildirirdi. Məsələn, deyə bilərik ki, bağban əlini cibinə salıb bizə baxırdı. Burda artıq işin daha öncə baş verdiyini bildirir. Daha sonra üşə keçicisi hərəkətin tərzini də bildirir. O gözlərini zilləyib mənə baxırdı. Necə zilliyib, gözlərini necə nə tərzdə zilliyirdi, hərəkətin tərzini bildirirdi. Daha sonra hərəkətin nəyini bildirə bilər, səbəbini bildirə bilər. Uşaq anasından çəkinib susdu. Niyə susdu? Yəni bu susmanın nəticəsini, nəticədir, düzdürmü? Nəticənin səbəbi nədir? Uşağın anasından çəkinməyi. Yəni uşaq anasından çəkilib susdu. Daha sonra e götürə bilərik AƏ şəkilçisindən danışaq. AƏ şəkilçisində bu feili bağlamalar adətən eyni sözün təkrarı ilə düzələn sözlərdə olur. Məsələn, qaçaqaça, yazayaza qaçaqaça, yaza-yaza və s. Aha, davam eləyək qaldığımız yerdən. Sonra biz götürə bilərik madan şəkilçisindən danışa bilərik. Madan şəkilçisi əsasən hərəkətin bəzən bildirir zamanını. Bəzən tərzində bildirə bilər. Məsələn, deyirəm ki, o məni gözləmədən çıxıb getdi. Bir də mamız şəkicisi var. Həmin bu mamız şəkicisi madanın sinonimi kimi hesab eləyə bilərik. Məsələn, deyim o məni gözləməmiş çıxıb getdi. O məni gözləmədən çıxıb getdi. Bir də anda dıqca dıq təbiətdəki arxən şəkiciləri var ki, bunlar daha çox hərəkətin zamanını büdür. Bu formada aid eləyə bilərsiniz. Eee, bir də nəyi demək istirdim sizə? ıb şəkilçisi var. Aha, bu dedik, ıb şəkilçisini siz oxşada biləcəksiniz keçmiş zaman şəkilçisinə. Məsələn, deyim ki, o dərslərini öyrənib. Burada nəqli keçmiş zamandadır və cümlənin sonunda işlənib xəbər funksiyasındadır. Bu heç vaxt zərfli e, feli bağlama ola bilməz. Çünki feli bağlama deyir ki, mən cümədə yalnız və yalnız zərfli ola bilərəm. Deməli bu xəbərdir. Amma desəm ki, o dərslərini öyrənib evdən çıxdı. Çıxdı nə etdi? Çıxdı. Kim çıxdı? O hardan evdən. Necə çıxdı, nə tarzdə çıxdı, dərslərini öyrənib. Bu da zəfliq funksiyasında istifadə olunacaq. Ona görə diqqətli olun bu şəkilçi ilə bağlı. E, Nəyə deyəcəydim sizə? Madan şəkilçisi heç bir zaman vurğu qəbul etmir, vurğu qəbul edə bilməyən şəkilçilərdir. Daha sonra e, mış feili sifətdə bir neçə şəkilçimiz var idi. Məsələn, mış keçmiş zamanda feil sifətin şəkilçisidir. Malı, e, deməli, vacib şəkilçilə feli sifətin şəkilçisidir ki, hansı ki bunlar haqqında biz video dəstərlərimizdə danışmışıq. Acaq, gələcək zamandan feli sifətin şəkilçisidir və s. Bu formada biz bunları aid eləyə bilərik. Yəni əsas feli bağlamayla bir də zərfin çox oxşayan bir-birinə xüsusiyyətləri var. Bunu da necə ayırd edəcəksiniz? İnkar edəcəksiniz. Əgər inkar edə biliriksə, feli bağlamadır. Yox, əgər inkar edə bilmirsinizsə, onda olacaq sadəcə zərf. Məsəl üçün deyirəm ki, o gilə-gilə ağlıyırdı. Və sair. Baxıram ki, a burda a el şəkilçisi var. Mən bunu zərf götür, e, feili bağlama götürüm olacaq səf. Ona görə səfdir ki, mən bunu inkar edə bilmirəm. Amma feili bağlama feilin xüsusiyyətini daşıdığına görə mən onu inkar edə bilərəm. İndi yazsam ki, o eee qaça qaça gəldi. Ha, hə, bax bunu feli bağlama götürə bilərəm. Niyə götürə bilərəm? Çünki qaçaqaça -qaça sözünü inkar eləyirəm. Qaçmıyan, qaçmıyan. Bir də sizin testlərdə qarşınıza çıxacaq sözlərdən biri də dönə-dönə sözüdür. Məşhur sözdür bu. Deyəcək ki, hansını, hansı sözü həm zərf, həm də feli bağlama kimi işlədə bilərik? Əgər desəm ki, mən bu sözü dönə-dönə demişəm. Onda olacaq feili bağlama feili bağlama olmayacaq. Niyə olmur? Çünki mən bu sözü sənə dönməyə, dönməyə demişəm olar, yox. Burada sadəcə cümlədə nisbi hissəsi olaraq zərfdir. Amma desəm ki, o küçələri dönə-dönə getdi. Burada artıq həqiqətən də küçədə dönməkdən söhbət gedir və mən bunu inkar edə bilərəm. O küçələri dönməyə dönməyə getdi. Belə. E, deməli, burada isə oldu feili bağlama. Bu əslində feili bağlama e, feili sv çətin deyil. Sadəcə bir də nə qısa qeyd olaraq götürün ki, feili sifətlə, sifəti feili bağlama ilə, zərfi əgər bir-birinə oxşadırsınızsa, inkar edirik alınırsa feyl sifətdir alınırsa feli bağlamadır yox əgər inkar edə bilmirsinizsə olacaq sifət inkar edə bilmirsinizsə olacaq zərf bunu yaddınızda saxlayın bir də dediyimiz kimi feilin təsriflənməyən formaları şəkilçiləri qramatik Bunu xahiş edirəm ki, yadınızda saxlayasınız və diqqətli olasınız. Dəyimiz ki, ən rahat, ən yaxşı yol odur ki, siz inkar eləyəsiniz. İnkar etdikdə daha rahat şəkildə tapa biləcəksiniz. Belə, məncə aydındır. Aydın olmaya nələr isə olarsa, yazmaqdan çəkinmi. Hələ ki bu qədər növbəti video dərslərdə görüşmək ümidi ilə bir də qeyd etdim ki, növbəti video dərsimiz köməkçi nitq hissələrində omonimlərin fərqləndirilməsi olacaq. Niyə sırf mövzuna çəkmirəm? Ona görə də çəkmirəm ki, orada, yəni məsələn, qoşmanda budur, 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 əvəzlikdə budur, budur. Bunu özünüz də açıb əvəzlikdirəmə e, bağlayıcıda budur, budur, budur. Bunu özünüz də açıb oxuya bilərsiniz də. Məsələn, mən izah eləyəcəm sizə ki, dağanın nə zaman şəkilçi Nə zaman, ədad, nə zamansə bağlayıcı ola bilər. Məs bunu izah eləyəcəm onun əsasında. Əziz izləyicilər, sizdən tək bir xahişim var. O da ki kanalımıza abunə olmağınız, yəni də dostum mənim kanalıma abunə olmağınız, videoları bəyənməyinizdir. Yəni mən ə, like həvəskarı və s. deyiləm. Sadəcə səhifəm spa, videolar spama düşür. Bəzən videonu çəkirəm, amma YouTube deyir ki, silir öz-özünə. Bu halların baş verməməsi üçün sizin dəstəyinizə və köməyinizə ehtiyacım var. Mən də sizin üçün əlimdən gələn hər şey Şey əriyəcəm. Hələ ki bu qədər. Yenidən görüşmək ümidi ilə hər zaman sevinc və sevgi ilə qalın.